O nə idi? Mən gələn kimi gizlətdim. Mən sənə demədim ki, mənim evimə pul problemi gətirmə. Röya, oyuncaq deyə bıçağı ver mənə. Yalan, yalan. Röya. Yalan deyir. Röya! Biz bir evin içində qalmağa davam edə bilərik. Amma bundan sonra sənlə bir kəlmə də kəsməyəcəm. Bundan Əsmər pula görə yoldaşını incidir. Ata Ocağı 13 may saat 22-də Xəzərdə.